Mənim dəyərli izləyicilər, bax, 2 dənə həyətim var. Biri solunda, biri sağında. Tək şəxsiyyət vəsiqəsinin kreditlə, daxili faizsiz tək şəxsiyyət vəsiqəsinin istənilən Azərbaycan vətəndaşı gəlib bu evlərə sahib ola bilər. 2 qardaş, 2 bacı, 2 bacanağa qismət olası evlər. Gəl, yallah, Allah Məhəmməd ya Ali. Daxil olduq həyətə, belə bir həyət hissəsi var. Həyətinə bir maşın daxil olur. Qoşa daşdır, kürsülüdür, kombinin yeridir. Dəyərli izləyicilərimiz, yerləşmə yeri 515, 596 marşrutun 20 metr, 30 metrə məsafəsində. Tam təmirli, kürsülü 3 daş, 4 daş kürsülüdür. Baxın, belə bir evdir. Evə daxilində dəhliz hissəsidir. Burada yerləşir mətbəx. Göstər bir dənə zəhmət olmasa. Burada yerləşir hamam otağı. Təmirlidir. Burada yerləşir bizim uşaq yataq otağımız. 60 min manat ümumi evin qiyməti. 60-65 min manat. Burada yerləşir bir yataq otağı. Xırdalanda yerləşir. Bir dənə geniş qonaq otağımız var. Həqiqətən də çox genişdir, fərahdır, işıqlı evdir dəyərli izləyicilərimiz. 2 mərtəbə 4 otağımız da var. Ümumi evin qiymətləri 85 mindir. Onlarda isə ayda 800 manat, ilk ödəniş 45 min. Bu 3 otaqlılardır. İlk ödəniş 35 min, ayda 700 manat. Daxili faizsiz tək şəxsiyyət vəsiqəsi də ümumi evin qiyməti 65 min manatdır. Səhifədə nömrə var. Zəng eləyin, dərhal gəlin alın. Sağ olun.